Amma hocam Allah'tan səbir dilirəm. Sizə görə xalqım xalq olub. Sizə görə dövlətim dövlət olub. Sizə görə biz başı yuxarı gəzirik. Allah hamıza can sağlığı versin. Allah'tan böyük səbir dilirəm sizə. Və sizin qarşınızda başlayın. Çox sağ olun ki, siz varsınız. Sizin övlətlərinizə görə yenə deyirəm ki, vətən sağdır, vətən salamatdır. Allah hər birinizə Allah'tan yenə səbir dilirəm, can sağlığı dilirəm. Uşaqlar qardaşımızın inşa etdirdiyi şəhidlərin adına bu gözəl məsciddə bundan sonra da davamlı bir tədbirlər olsun. Hər birimizə bunu burada iştirak eləməyi Allah bizə nəsib eləsin. Allah sizə can sağlığı versin. Sizin də qədəmləriniz mübarək olsun ki, gəlib bizləri yad edirsiniz. Çox sağ olun, minnətlərim. Təşəkkürümü bildirirəm. İlk dəfədir bu kətdiyəm. Amma söz verirəm inşallah. Allah ömür versin. İnşallah sizlərin ziyarətində olmağı çalışacağım ki, gəlin sizlərin ziyarətində olum. Məni şair kimi təqdim etdən, amma mənim əsas sənətim var. Şəhid atalarının əyəqqabısının silən şəxsiyyət. Sizin hər birinizin əyəqqabısını təmizləməyə hazıram. Hər birinizin qapısında qul olmağa hazıram. Yetər ki, ahirətdə inşallah şəhidlərimiz məni qarşılasın. Anamın xidmətində durdum və mənə şəfayətçi olsun. Allah sizi var eləsin. Qarşınızda baş əyirəm. Kimlərin də sözü varsa yaxınlaşsın, xahiş edirəm. Ona bilə kimsə haqqına girərəm. Kimlərsə danışmaq istəyər. Ürəyindən keçər danışmaq, amma bilmərəm. Buyur. Mərhəmətli, rəhəmli Allahın adı ilə. Üç növbədə cümə gündə hələ ki, Allah bu gözəl günün fəzilətin, bərəkətin, özdə Ramazan ətirli. Bizlərin üzərimizə mübarək qərarı versin inşallah. Allah bu gözəl günün hörmətinə bütün şəhidlərimizi rəhmət eləsin. Allah cəmi dünyadan keçənlərimizi günahlarına bağışlasın. Siz analarını qarşısında baş əyirik. Mən də ən azından 93-cü ildən bəri şəhid ailələrinin içərisində olmuşuq. Və mənim kəndimin şəhidi qamət, mənim qaynım və bibi oğlu, əmi oğlular, bir 7 nəfər şəhidin içində böyümüşük. Şəhidin olduğunu çox gözəl bilirik. Və mənim əsgər yoldaşım, xüsusi dənətin qurucusu Seyid Elmanla illərlə bu yollardayıq. Allah bizləri cəmiyyən bu yolda büdür etməsin inşallah. Çox çətin vaxtlarımız olub Seyid Elmanım. Elə vaxt olub ki, biz bu işə yola başlayanda həqiqətən bizim pulumuz olmayıb. O insan məni həkimin yanına aparıb ki, dişim ağrır, ancaq həqiqətən ki, onun dişi ağrımıyor. Onun ağzında Almanya'da qoyan dişi çəkib çıxardıb ki, biz benzin tökək və bu yolda biz fədakarlıq eləyək. Həmin Seyid Elmanım. Dəfələr nə olub? Elə hadisələr çox olub. Yəni, çox çətindir. Yəni, bu yolda kimsə deyir ki, asandır xeyir. Asan deyən oğlanlar yəqin ki, büdürədilər. Amma biz yenə də davam eləyirik. Allah bizi bu yolda büdür etməsin. Allah hamımızı var eləsin ki, həqiqətən hər şəhidin dəfinində gəlir bir məmur deyir ki, şəhidliyi gözəldir. Amma dəfələrlə demişik ki, gözəldirsə, sənin şəhidin niyə yoxdur? Sənin balan niyə şəhid olur? Niyə ancaq kəsin balası? Bəli, Allah seçim edir. Allah deyir, səbir edir. Səbir edir, o halda səbir edir ki, bəlkə də o şəhidin yanında bir kəs olar, onu şəhid eləməz, hansısa bir məmurun balası. Ona görə də Allah kəsin balasını seçir. Yəni, Allah Quran-ı Kərimdə buyurur, şəhid ölməyib, şəhid diridir, sağdır, biz ruzi veririk, siz bilməzsiniz. Nə olardı ki, siz o şəhidlərinizi ziyarətə gidəndə, əlaxsus o evlərə gəlir hər həftə, ən azı cümə axşamı sizin balalarınız sizinlə ziyarətə gəlir. Nə olardı ki, siz o bəsirətə qasılmazdınız, öz balalarla görüşərdiniz. Və biz günahkarlara şəfaatçi diləyərdik, həmin şəhidlərimiz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah şəhidlərimizi Kərbəla şəhidlərinə məşhur eləsin inşallah. Yəni bu şəhidli yolunda siz bilirsiniz ki, Hacı Şahinin də böyük əməyi olub, Allah onu da rəhmət eləsin, bizlərə şəfaatçi qərar versin. Və demiş ki, onun oğlu çox dərsliyi ağırdır, çox cümlə ki, gec də olsa gələcəklər. Yəni söz verməyiblər. Amma onlar ki, gələrlər, çıxarlar bura. Yəni, onun da əziyyəti çox olub həqiqətən. Biz həmişə hazırlanan şəhərlərdə görüşmüşük. Amma çox
Təəssüflər ki, biz itirəndən sonra axtarırıq. Nə olardı ki, bir-birimizi itirməyək. İtirəndə də elə itirək ki, həqiqətən, ahirətdə Allah bizləri bir-birimizə qovuşdursun. Şəhərlərlə baxım. Allah sizləri qorusun, Allah sizlərdən razı olsun. Və dualarımızın, ibadət itaətlərimizin, bu gözəl işlərimizin savabını qazanmaq üçün Peyğəmbər və Ali Peyğəmbərin gülcəmanına üç nuranı salavat hədiyə edək inşallah. Allahümme salli ala Muhammed və ali Muhammed. Allahümme salli ala Muhammed və ali Muhammed. Allahümme salli ala Muhammed və ali Muhammed. Allah razı olsun. Və biz həmişə sizinlə kollektivi olaraq bu yolda əlbəttə ki bir çox layihələrdə iştirak etdik. Bu günlərdə bizim məqsədimiz məhz burada yox, biz həmişə sizinlə kollektivi hərəsi bir evdə iftar süfrəsində iştirak etməyi əlbəttə ki öz yardımlarımızla bərabər bir evdə gedib iftar süfrəsində iştirak etməyi qarşımıza məqsəd qoyduq. Burada hər kəsin, hər şəhidin adını çəkən bir ailəsi var. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Amma bizim elə şəhidlərimiz var ki, onların adını xatırlayan ailəsi yoxdur, internatda böyüyən uşaqlar. Allah onlara da rəhmət eləsin. Onlardan biri hər zaman Səbuhi, bacısı yox, anası yox, amma onun şəkli hər zaman mənim üzərimdə olubdur Səbuhinin ki, o internatda böyüyübdür. Bugün mən onu xatırlamaq istədim. Mən Allah İlman qardaşdan razı olsun. Yaxşı ki, İlman qardaş tanmışam, böyük qardaş kimi bilirəm. O mənim dayanım kimi bilirəm. Allah hər kəsin, qulağı eşidən hər kəsin, gizlində aşkarda olan bütün sıxıntılarını asanlaşdırsın. Allah sizi sevdiklərinizə qovuşdursun. Necə ki, biz ana bətnində olanda necə ki, biz bu dünyaya gəlməyi dərk etmirdiksə, həmçinin biz ahirəti də dərk edə bilmərik. Biz hamımız sevdiklərimizə qovuşacaq. Bundan əmin olun. Bu dünya necə ki, ana bətni müvəqqətidir. Hansı ki, insan həyatının 5 etapı var. Ruhlar aləmi, ana bətni, düşdüyümüz bu dünya, bərzaq, yəni qəbr həyatı və sonda ahirət həyatı. Biz bu dünya müvəqqətidir. Biz görüşəcəyik, mütləq görüşəcəyik. Allahın izniyle, herkes öz sevdiğinə görüşecek. Allah herkesi sevdiğinə qovuşdursun. Sağ ol. Teşekkürümüz bildirir. Bizim könüllərimizdən iki şəhidi olan, üçlü ailənin, ocağın iki şəhidi olan Mətanat Hanım da burada Bakı şəhərindən gəlir, iştirak edir. Xayiş edirik, buyursun, söz demək istəyir. Mən də şəhid analarının, şəhid atalarının qarşısında baş əyirəm. Mənim də iki qaynım şəhiddir. Abbasov Musa Qabiloğlu və Abbasov Müşfiq Qabiloğlu. Bütün şəhidlər hamısı mənim şəhidimdir. Yəni, o demək deyir ki, hə, bu mənim ailəmdəndir, o onun. Bütün şəhidlərin, valideynlərinin qarşısında baş əyirəm, onlara səbir diləyirəm. Bu məscidin inşasında da hər kəslərin ki, əməyi var, zəhməti var. Onlardan da Allah razı olsun. Çox möhtəşəm, çox böyük bir iş görüblər ki, hamı burada cəmləşir. Bütün şəhid ailələri bir-birlərini burada təskinlik verirlər. Mən arzu edərdim ki, bir daha bizim xalqımızın başının üstünü qara buludlar almasın. Bir daha müharibə olmasın. İnşallah da ki, olmaz. Bir balaca yarımçıq torpaqlarımız ki, qalıb keçmişdən. Onlar da inşallah Allahın köməkliyi ilə bizim güclü ordumuz başda Ali Baş Komandan olmaqla geri qaytaracaq, ərazilərimiz hamısı bütövləşəcək Allahın köməkliyi ilə. Bir balaca səbir diləyirəm xalqımıza və
oğullarımızın atalarına, analarına. İnşallah Azərbaycan yaxın gələcəkdə çiçəklənəcək və ondan sonra iftar süfrəsi təşkil olundu. İnşallah birazdan azan çəkiləcək. Bəli, əziz izləyicilərimiz, tədbir də yekunlaşdı, ehsana süfrəsi də yekunlaşdı. Özümüz qalmışıq könüllə, biz Ağcabəddən gələn qonaqlar, Seyid İlman və Nəxçıvandan Aminə ana gəlibdi, Elmdar Səfərovun, Afer şəhidini, Elmdar Səfərovun anası gəlibdi bir neçə analarla. İstərdim ki, bunları da göstərim. Meyman iri planı işlandı. Bu kəfəndir. Kəfəndir. O bəzi hallarda mehman görürsən ki, bir-birindən pul istəyəndə deyir ki, kəfən pulum qalıb. Amma biz kəfənimizin pulunu da saxlamırıq. Kəfən gətirmişik. Burada məscidə olsun ki, yəni Allah heç kimə baxsız ölüm qismət eləməsin. Dünyasını dəyişən insanlar kəfənə pul verməsin. Bu məsciddən təmənnasız kəfən götürüb istifadə eləsin. Seyid İlman Əsədullayev və onun dostları, Hacı Əli Saka, Əhməd Sansar, Rəcəb Aktaş, Aydın abi, Hüseyin Doğan, Salih Doğan, bizim dəyərli qardaşlarımız, hamısına təşəkkürümü bildirirəm ki, bizə belə dəstək olar. Və bu da körpələri sevindirmək üçün paltarlardır. Bunları gətirmişik. Bax, iri planlaşıqlandır. Təzə ayaqqabılardır uşaq üçün. Bura hələ də qış havası burada hiss olunur. Baxın, böyük üçün paltarlar. Bunlar da inşallah yoxsul ailələri sevindirmək üçün Seyid İlman Əsədullayevin rəhbərliyi ilə gətirmişik bura. Və Şəhid Məkan Qəhrəmanovla Elşən Həsənovun atası ilə bərabər gəlmişik. Allah köməklər olsun. Çox sağ olun, Allah razı olsun. Sağ olun. Sağ olun, Mihal. Tədbirdən sonra şəhid analarına ehsan süfrəsi açıldı, iftar süfrəsi açıldı. Allah qəbul eləsin.